Azərbaycan dilindən test nümunəsi 9. Buraxılmış hərfləri əlavə etməyimizi istəyir. Gəlin baxaq. Bəzi hallarda şagirdlərin çaşqınlığına səbəb olan sözlər verilib. Bıçaq, ulduz, mübahisə, lövhə, nəqərat, nəqərat ə hərfi ilə olacaq. Qəzet, kənd, tələffüzdə kənd desək də yazılışda D hərfi ilə yazılır. Maraqlı, süzgəc, kərpic, tələffüzdə kərpic desək də yazılışda C hərfi ilə yazılır. Əsgər, dibçək, dəstə, tələffüzdə dəstə, amma yazılışda T hərfi ilə. Rəqqas, qoşa Q hərfi. Təbaşir, ə hərfi ilə. Avtobus, tələffüzdə avtobus desək də yazılışda V hərfi olur. Və sonuncu konfet. Tələffüzdə konfet desək də bu yazılışda O hərfi ilə olur. İzahımız bu qədər. Ümid edirəm sizin üçün faydalı olar.